Həyat elə nağıldan ibarətdir də. Həyat elə nağıldır. Sadəcə biz o nağıllarla yaşayırıq. İndi həyata nağıl demək bu demək deyil, həyat absurddur. Biz nihilist deyilik. Bilirsiniz də, eksistensializm 19-cu əsrdə eksistensializm fəlsəfəsi cərəyanı var. Orada eksistensializmin bir qolu var, nihilizm. Bunlar deyir ki, həyat başdan başa absurddur, mənasızdır və bunlar intihara bəraət qazandırırlar. Yox, biz belə düşünmürük. Ümumiyyətlə, nihilist cərəyanlar dünyada çox azdır. Hansı ki, bəraət qazansın intihara. Yox, biz elə demirik. Biz deyirik ki, ümumiyyətlə, bu həyatın özü bir nağıldır və biz o nağıla, nağılla yaşayırıq. Bayaq siz dediniz ki, biz bu nağılları niyə təkrar-təkrar yaşayırıq? Baxın, Mövlana Ruminin, Mövlana Dahi, əvvəl mən burada bir kiçik qeyd edeyim. Dahi niyə dahidir, ümumiyyətlə? Belə bir deyim var, deyir, elin gözü tərəzidir, mən bu deyimə inanıram. Bilirsiniz, insanlar qərbdə, şərqdə fərqi yoxdur. Sözə qiymət verirlər, elə bu gündə qiymət verirlər. Mövlananın bir məşhur bir beyti var, mən orijinalda oxuyacam farsçadan. Hər kəsi əzzən xod şod yarı mən, vəzdəruni mən, nəcəst əsrarı mən. Ramiz Röşənin bir misrası var, bunun eyni ilə tərcüməsi. Mövlana deyir ki, hər kəs mənə öz baxış açısından baxdı, baxış prizmasından baxdı mənə. Amma heç kəs içimdəki yaraları aramadı. İçimdəki məndən heç kəs xəbər tutmadı. Çünki hərə öz prizma. Ramiz Röşən deyir ki, hamı mənə sarı gəlir, mən durmuşam yerimdə. Nağıl həyat elə həmin həyatdır, durub yerində. Hərə öz təsəvvürünü yaşayır. Hərə öz dünyasını yaşayır. Nomen Kant deyirdi, birdir 18-ci əsrdə. Fenomenal baxışlar müxtəlifdir. Qədim Yunan fəlsəfəsində deyirlər ki, antologiya birdir, antologiya birdir, xarici aləm birdir. Epistemoloji baxışlar müxtəlifdir. Hərə öz baxışı ilə baxır. İndi müəllimlər bəs nə inir? Filosoflar nə inir? Ədəbiyyatçılar nə inir? Şairlər nəyə çalışırlar? Buna çalışırlar ki, insanın o subyektiv baxışlarını optimala kökləsinlər. Ki, intihar etməsin insan. Hə, yəni, nikbillik. Yaşasın insan. Bilirsiniz, ən böyük, Schopenhauer'un bir gözəl sözü var, yaşamaq, 19-cu əsrin məşhur filosofu, Nietzsche'nin müəllimi. Yaşamaq ən ali məqsəddir. Deyib bir adam deyir ki, siz niyə təhsil alırsınız? İş, kariyera qurmaq istəyirəm. Niyə kariyera qurursunuz? Pul qazanmaq istəyirəm. Niyə pul qazanmaq istəyirsiniz? Yaşamaq istəyirəm. Niyə yaşamaq istəyirəm? Yəni, orada sual yoxdur artıq. Yaşamaq ən sonuncudur. Orada sual absurddur, mənasızdır. Bax, güzgü, üzr istəyirəm, bir əlavə eləyim. Güzgü məsələsində toxundu. Çox vacib bir temadır bu. Həm klasik ədəbiyyatda bu var, həm müasir ədəbiyyatda bu var. Mən burada... Mən heyfim gəlir, hafizdən bunu oxumuyum, mühtəşəm bir frazadır. 13-cü, 14-cü əsrin məşhur qəzəl ustadır, mütəfəkkir şairi. Deyir ki, qədim əfsanəvi, yəni qədim bir şahdır, Cəmşid, şərq tarixində. Cəmşid bir gün deyir ki, gedin ixtirasılara sarayda ki, mənə bir piyalə düzəldin, gətirin. Bu piyalədə, deməli, mən baxım, bu güzgüdə. Güzgüdə baxın, mənə bir güzgü düzəldin gətirin, bu güzgüdə baxın, bütün dünyanı görüm. Çox möhtəşəm deyir bu. Gedirlər ixtiraçılar, deməli, bu axtarırlar, arayırlar. Bu əfsanədir, bu əfsanədən hafiz bir çıxarış eləyir. Və bir piyalə düzəldirlər, o piyalənin içində xüsusi bir maddə, maye, deməli, tökürlər və gətirirlər şahın hüzuruna. Şah baxır piyaləyə. Deməli, piyalənin içindəki mayiyyə və bütün dünyanı görür. Buna deyirlər Cəmşidin camı. Cam yəni piyalə. Cami cəm. Cəmşidin piyaləsi. Hafiz deyir ki, salha del tələbi cami cəm əzmami kərd. Bir neçə ildir mənim qəlbim mənə deyir ki, Cəmşidin o piyaləsini tap gəti mənə. Mənim qəlbim Cəmşidin o piyaləsini mənə istəyir. Ancaq xoddaş, zəbiqanə təmənnami kərd.
Halbuki qəlbim deyir, özündə olanı məndən istəyir. Yəni, insanın varlığı, qəlbi bütün dünyanın aynasıdır. İnsan deyə bütün həyatı yaradan. Tanrı da insana məhz insanın özündən sonra dəstək verir. Tanrı möcüzə etmir.